Hayale, bes bu geçen kız kimdi? Bu kız Ayla'dır. Ayla 2. sınıfta okuyur. Koy Ayla sana ve tamaşaçılarımıza özü hakkında dersin. Çok güzel olur. Selam dostlar, benim adım Ayla'dır. Özümün de 8 yaşım var. Şakar, ben de sizin kimi 7-17 verilişini çok sevirem. Bugünden de Malis ve Hayale ile birce verilişin aparıcılarından biri olacağım. O çıkardı benim sevdadlı olmağıma. Vaxt gelen sözünüz bunu şahide olarsın. İndi isə mən verilişin növbəti iştirakçısını təqdim edirəm. Verilişimizin növbəti iştirakçısı Təhminədir. Təhminə, buyur, söz sənindir. Mən Cəbrayla Təhminə, 7 nömrə məktəbin 10-cu sinifində oxuyuram. Mən sizə verilişinizə, 7-17 verilişinə Tap Tapmaca mahnısı ilə gəlmişəm. Tap Tapmaca mahnısını siz elə Tap Tapmaca verilişində işitmişsiniz. Bu mahnının müəllifi bizim gözəl diktorumuz Kemal Hüseynovandır. Və mən sizə bu mahnını hədiyə olaraq getirmişim. Hey, stop, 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 stop.